Hər vaxtınız xeyir əziz izləyicilərim. Gəlin ay məndən olanlar, gəlin görün sizə bibi nə ucuz ev tapıb. Əziz izləyicilərim, bu gün sizə Kürdaxanda 2 sot yarım torpağın içində yerləşən, əlimyanda satılan 4 otaqlı özünə tikilmiş bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, bura bizim qonaq otağımızdır. Bura bizim mətbəximiz. Burada yenə belə bir yerimiz var. Bura ailə yataq otağıdır. Bura sanuzel. Əzizlərim, burada da belə bir otağımız var. Evimizin qiyməti 45 min manatdır, sənəti bələdiyyə. Əzizlərim, indi də gedəyin evimizin həyəti ilə tanış olağın. Əzizlərim, bura bizim evimizin həyətidir. Qəşəng bağlı, bağatlı gördüyünüz kimi güllü çiçəkli həyətdir əzizlərim. Çox qəşəng qiymətli, qiymətdə 45 min manatdır. Real alıcı ilə qiymətdə razılaşma yeni ev yəsi tərəfindən olacaq, sənəti bələdiyyə.